Onun ümumiyyətlə harda və necə nice istehsal edildiyi bəlli deyil. Bu qidalara çipsiləri, rəngləndirilmiş, dadlandırılmış suxarları, popkorn və xüsusilə qarğıdalı çubuqlarını aid etmək olar. Bəzən valideynlər övladlarını sevindirmək üçün bu qidalardan onlara tez-tez alırlar və xüsusilə bu qidaların ucuz olması bir çox alıcılar üçün əl çatandır. Azad istehlakçılar birlliyinin sədri Əyyub Seynov bildirir ki, bəzi vətəndaşlar spirtli içkilərə nə qədər köhnə olsa da, o qədər yaxşıdır düşüncəsi ilə yanaşır, amma Bu yanaşma doğru deyil. Spiritli içkilərin də müəyyən yararlıq vaxtı vardır satışda. Araqların yararlıq müddəti 1 ildən artıq deyil, konyaklar 3 ildən artıq deyil, şarablar 6 aydan artıq deyil. Lakin biz görürük ki, təxminən 60% spiritli içkilərin üzərinə buraxılma tarixi yararlıq müddəti yoxdur. Hər il Azərbaycanda qida və içgidən zəhərlənmə hallarının sayı 100-dən çox olur. Elə ötən gün Göyçay rayonunda 3 nəfər spiritli içkidən zəhərlənib. Cəfər Talıb, Samir Göylərli, Kamal Hüseynli hər həftə Məşhur bir deyim var. Yalan və hilə gərliyi qorxaqların sığınacağıdır. Zaman-zaman Azərbaycanın tarixi ərazilərindən köçürülən ermənlərin də görünür. Bu ərazilərin onlara məxsus olmadığı, özlərini burada yad hiss etdikləri və qorxuqları üçün daim yalan və hiləyə əl atırlar. Erməni yalan və saxtakarlığı isə heç bir halda sərhəd tanımır. Sərhəd demişkən, elə bu gün ermənlərin tarixi sənədləri saxtalaşdırmğından insanlara qarşı soyuq qrumdan heç də az dəhşətli olmayan coğrafi genosiddən danışacağıq. Siyasi müstəvidə böyük Ermənistan yaratmaq planları boşa çıxan ermənlər son illər buna xəritələr üzərində, internet resurslarında, dünya kitablarında nail olmağa çalışırlar. Onların dünyaya ötürmək istədikləri saxta mesaj isə ondan ibarətdir ki, bu ərazilərdə kiçik Qafqaz dağ silsiləsi yoxdur, Armiyanski Naqori, yəni Erməni yaylası, Ermən